Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Baku News'un 17 buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Ölkə gündəmində və dünyada baş verən ən son və mühüm xəbərlərin təqdimatı ilə qarşınızdayıq. Əvvəlcə buraxılışımızın xülasəsi ilə tanış olaq. Mövlud Çavuşoğlu erməni həmkarı Ararat Mirzoyevladı. Dağıntılar altında qalan tələbəmizin ürək dağlayan hekayəsi. Zəlzələdə dünyasını dəyişən Şahin Vəliyevin ailəsi Baku TV-yə danışdı. Elimdən gəldiyincə heç bir şəkildə qaçaq yapılara izin verməməyə çalışdım. Türkiyədə güclü zəlzələdə dağıntı və itki olmayan yeganə şəhərin meri buna necə nail oldu? İndi isə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Ömər Eldarov Rəssamlıq Akademiyasının rektoru vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Natiq Əliyev Akademiyaya yeni rektor təyin edilib. Milli Aviasiya Akademiyasının rektoru Akademik Arif Paşayevin doğum günüdür. Bununla bağlı 1-ci vitse-prezident Mehriban Əliyeva paylaşım edib. Azərbaycanın 1-ci vitse-prezidenti Mehriban Əliyeva, əməkdar elm xadimi Milli Aviasiya Akademiyasının rektoru Arif Paşayevi doğum günü münasibəti ilə təbrik edib. Bu barədə Mehriban Əliyeva Instagram hesabında paylaşım edib. Paylaşımda deyilir, böyük ürək sahibi, nurlu, mehriban insan, ad günün mübarək, sənə möhkəm can sağlığı, gümrahlıq və gözəl əhval ruhi arzuluyuram. Sən gözəl ata və qayğıkeş babasan, sənə sevgimiz sonsuzdur, ömrün uzun olsun, uca Allah bütün valideynləri qorusun. Cənubi Qafqazda normallaşma prosesi davam edir. Bunu Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu erməni həmkarı Ararat Mirzəyanla birlikdə keçirdiyi mətbuat konferansında deyib. O, Ermənistanın Türkiyə və Azərbaycanla normallaşma prosesinin regionun sülh və rifahına töhfə verəcəyini vurğulayıb. Devam edən Azərbaycan-Ermənistan arasındakı görüşmələr, kapsamlı barış anlaşması, müzakirələr haqqında da kendilerinden bilgi aldık. Ben burada özellikle şunu söylemek istiyorum. Bu üç ülke samimi adımlar atarsa Güney Kafkasya'da kalıcı barışı ve huzuru tesis edebiliriz. Ve Güney Kafkasya'nın kalıcı istikrarı bu bölgenin ekonomik kalkınması bakımından da son derece önemlidir. Özellikle Covid'den sonra ve Ukrayna Savaşı'ndan sonra Doğu-Batı Orta Koridoru son derece önem kazandı. Dolayısıyla bu güzergahta olan ülkeler olarak sadece kendi bölgemizin istikrarı ve kalkınması için değil, özellikle Asya ve Avrupa'nın işbirliğinin artırılması yönünde katacakları adımlara da önemli katkılar sağlayabiliriz. Türkiyədə baş verən təbii fəlakət bizim də ürəyimizə od salıb. Zəlzələ nəticəsində həlak olanlar arasında soydaşlarımız da var. Xarici İşlər Nazirliyi onların sayını və itkin düşənlər barədə məlumat yayıb. Türkiyədə zəlzələdə həlak olan Azərbaycan vətəndaşlarının sayı 10-a çatıb. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, təbii fəlakət nəticəsində 43 yaşlı Bünyatova Nailə Aydın qızı, 50 yaşlı Məmmədova Rəna Xudaverdi qızı, 48 yaşlı Məmmədova Sevinç Eldar qızı, 47 yaşlı Karlı Leyla Vahid qızı, 49 yaşlı Həsənzadə İlahə Hüseynağa qızı, 21 yaşlı İsmayıllı Hümam Fəxrioğlu, 23 yaşlı Nəzərzadə Gündüz Mübarizoğlu, 23 yaşlı Quliyev Samir Həsənoğlu, 73 yaşlı Qocayeva Lida Süleyman qızı və 22 yaşlı Vəliyev Şahin Nailoğlu dağıntılar altında qalaraq həyatını itiriblər. Həlak olan Azərbaycan vətəndaşlarının cənazələrinin fevralın 16-sında Azərbaycana gətirilməsi nəzərdə tutulur. Qeyd edək ki, Rusiya vətəndaşı əslən Salyan rayonunun Arbatan kəndindən olan soydaşımız 58 yaşlı Əliyev Eldəniz Həbiboğlu da Türkiyənin Hatay şəhərində baş vermiş zəlzələ zamanı dünyasını dəyişib. Eldəniz Əliyev doğulduğu kənddə dəfn edilib.
Həyat bəzən bizi ağladır, bəzən isə güldürür. Hər birimizin özünə məxsus tarixçəsi olduğu bu dünyada son günlər hamımızın üzündə bir kədər, qəlbində bir qəm var. Sanki hər birimiz eyni acını paylaşırıq. Hər an bir ümidlə qardaş ölkədən gələcək xoş xəbərlərə köklənirik. Amma təəssüf. Təəssüf ki, təbii fəlakətin yarım qoyduğu talilər daha çox oldu. Arzularla dolu çiçək açacaq, ömürlər isə soldu. Sıradakı sujetimizdə həm də ailəsinin erməni təcavüzündən zərər gördüyü mərhum Şahin Vəliyevdən bəhs edəcəyik. İstəyək. Sosial şəbəkədən eşitdim. Sonra qardaşıma zəng elədim. Qardaşım ancaq şey göstərdi mənə, cənazəni göstərdi. Ağladı. Uşaq buraxılmışdı. Zəng elədim, gəldi. Dedi, baba, qalmağa yer yoxdur, haraya gəl. Bu yerim olsaydı, mənim uşağım gələrdi, qalardı orada. Mən başıma da bu iş gəlməz. Bura Şahin Vəliyevin böyüdüyü nənə baba evidir. 2020-ci il oktyabr ayının 17-sində Ermənistan Silahlı Qüvvələrinin raket hücumu nəticəsində tamamilə dağılan evdə tikinti işləri hələ də başa çatmayıb. Yas mərasimi bu evdə təşkil olunacağı üçün həyatda artıq hazırlıq işlərinə başlanıb. Dünyanı mən bir yana bilirdim, Şahini bir yana bilirdim. Şahin o qədər ağıl uşaq idi, o qədər dərrakəl uşaq idi. Sigaret çəkmirdi, heç bir taytuşa qoşulub gedib, heç bir əlləm-gəlləm işlərlə məşğul olmur. 10 ildə anası hərbidə işləyir, onları mən saxlamışdım. Dedim, abala, gəl səni Bakıya peramı deyilim, dedi, qalacaq yerimiz yoxdur, hariyə eləyirsin. Allah gəncimizə rəhmət eləsin. Deyilənə görə qismətində nə varsa ondan qaçmaq mümkün deyil. Nə qədər acı səslənsə də, amma elə ölümdən də. Zəlzələdə həlak olan tələbəmizlə bağlı yeni fakt ortaya çıxıb. Belə ki, Samir Quliyev məhz zəlzələ təhlükəsinə görə 3 il əvvəl oxuduğu təhsil ocağını Malatyanın İnönü Universitetinə dəyişdi. Amma kim düşünərdi ki, hətta bu addım belə onun həyatını xilas etməyəcək? Türkiyədə zəlzələ nəticəsində həlak olan tələbələrimizdən biri Samir Quliyev barədə daha bir fakt ortaya çıxıb. Baku WS-in məlumatına görə Samir bundan əvvəl Türkiyənin Elazığ vilayətindəki universitetlərdən birində təhsil alırmış. Ailəsi 2020-ci ildə orada baş verən zəlzələdən sonra gənc oğlanın universitetinin Malatya şəhərindəki təhsil ocağına dəyişib. Qeyd edək ki, fevralın 6-sında Türkiyədə 7,7 bal gücündə zəlzələ baş verib. Samir Quliyevlə yanaşı, Şahin Vəliyev, Hümam İsmayıllı və Gündüz Nəzərzadə adlı azərbaycanlı tələbələr də dağıntılar altında qalaraq həlak olublar. Türkiyədə baş verən zəlzələdən geri qalan dağıntıları insanların fəryadını gördükcə insan özü-özünə yer tapmır. 21-ci əsrin ən dəhşətli fəlakətlərindən biri sayılan bu faciənin yeni görüntüləri yayılıb. Qadrlarda binaların çökməsi, insanların köməksiz vəziyyətdə qalması əks olunub. İzləyək. Türkiyənin Malatya bölgəsində baş verən zəlzələ ilə bağlı yeni görüntü ortaya çıxıb. Minlərlə insanın həlak olması ilə nəticələnən təbii fəlakətdə binalara da ciddi ziyan dəyib. Həmin binaların ardıcıl dağılması anbaan kameralara düşüb. Kameraların yaddaşında öz əksini tapan başqa bir videoda isə zəlzələnin təsirindən yeriyə bilməyən adamın iməkləyərək hərəkət etməsi görünür. Xatırladaq ki, fevralın 6-sında Türkiyənin müxtəlif bölgələrində zəlzələ baş verib. Baş verən təbii fəlakət nəticəsində ölənlərin sayı 35 mini keçib, yaralıların sayı da getdikcə artır. Kimliyindən və vəzifəsindən asılı olmayaraq hər kəs gördüyü işi vicdan və məsuliyyətlə yerinə yetirməlidir. Bu iki xüsusiyyətin nə dərəcədə vacib olduğunu isə qardaş ölkədəki fəlakətdə
bir daha anladıq. İnsan nəfsinin sayəsində necə gəldi tikilən binalar bir göz qırpımında toza döndü. Minlərlə sakinin məzarına çevrildi. Lakin yerlə yeksan olan Hatay vilayətinin Ərzin rayonunda bir tək bina uçmadı. İtki belə olmadı. Səbəb isə çox sadədir. İnsan vicdanı və məsuliyyəti sayəsində. Türkiyədə baş verən güclü zəlzələlər nəticəsində Hatay vilayəti demək olar ki, yerlə yeksən olub. Ancaq Ərzin rayonunda bircə bina belə dağılmayıb, heç bir təlafat qeydə alınmayıb. 42 min əhalisi olan Ərzin Hataydan 110, Osmaniyədən 20 kilometr uzaqlıqda yerləşir. Yerli mətbuatda bildirilir ki, bu xoşbəxt hadisə yox, bələdiyyə sədri Ökkeş Elmasoğlunun düzgünlüyü tələbkarlığının nəticəsidir. Baş verənlərdən sonra bələdiyyə sədri Türkiyədə binaların keyfiyyətsiz tikilməsinə göz yuman məmurlara nümunə kimi təqdim edilir. Onun rəhbərliyi etdiyi şəhərdə tikinti standartlarına ciddi nəzarət etdiyi bildirilir. Ökkeş Elmasoğlu hesab edir ki, binaların tikintisində keyfiyyətli materiallardan istifadə etdikləri üçün təbii fəlakətdən itkisiz çıxıblar. Çok şükür enkaz altında kalan herhangi bir insanımız olmadı. Yaralanan, tamamen yıkılan binamız olmadı. Kendi dönemim içerisinde ilk dönem seçildikten sonra elimden geldiğince hiçbir şekilde kaçak yapılara izin vermemeye çalıştım. Kendim avukat olarak bir belediye başkanı olarak belki topluma bir mesaj verebilir miyiz diye bu şeyleri söylemek istiyorum. Ben ilk geldiğim seçilir seçilmez 3 ay sonra uzaktan bir akrabamın evini mühürledik. Beni aradı telefonda, çok iyi hatırlıyorum. Türkiye'nin tek doğrusu sen misin diye bana bir ifade kullandı. Kulaklarımdan bir türlü silinmiyor. Bunları doğru yapmaya çalışıyoruz ama vatandaşımız da maalesef doğruyu çok sevmiyor. Qeyd edək ki, Türkiyədə minlərlə insanın həyatını itirməsi, xeyli sayda binaların dağılması ilə nəticələnən zəlzələdən sonra qardaş ölkədə bir neçə sahibkar məsuliyyətə cəlb olunub. Hər zaman qeyd etdiyimiz kimi Azərbaycan və Türkiyənin ürəyi bir döyünür. Zəlzələ baş verən ilk gündən ölkəmizdən fəlakət bölgələrinə göndərilən ümumxalq yardımlarının ardı arası kəsilmir. Azərbaycanın ictimai həyatında əvəzsiz rol oynayan könüllərimiz də bu aksiyalarda dayanmadan, usanmadan yaxından iştirak edirlər. Onların bu fəaliyyətinə isə ən böyük qiyməti birinci xanım Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva verib. Azərbaycanlı könüllülər Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevaya müraciət ünvanlayıb. Müraciətdə deyilir: Hörmətli Mehriban xanım, Türkiyədə baş verən dəhşətli zəlzələnin ilk anlarından biz Azərbaycan könüllüləri xalqımızın birlik, həmrəylik və qarşılıqlı yardım kimi ən yaxşı xüsusiyyətlərini nümayiş etdirərək qardaş Türkiyə xalqının yanında olmasının şahidi olduq. Yaşanan ağır faciəyə möhtərəm cənab prezidentin və sizin həssas münasibətiniz, yardımla bağlı verdiyiniz göstərişlər biz gəncləri hədsiz qürurlandırmaqla yanaşı öz insansevərliyimizi nümayiş etdirməyə şərait yaratdı. Zəlzələdən zərər çəkən insanlara dəstək məqsədi ilə başladılan yardım kampaniyasına qoşulan hər kəsə, o cümlədən bu işdə əlindən gələni əsirgəməyən çoxsaylı könüllülərə təşəkkür etməyiniz bizi olduqca təsirləndirdi. Bütün Azərbaycan xalqının səfərbər olduğu humanitar yardım aksiyasına qoşularaq, Türkiyə xalqının yanında olmağı öz mənəvi borcumuz hesab edirik. Təbii fəlakətin fəsadlarının aradan qaldırılmasına, Azərbaycan dövləti və xalqı tərəfindən verilən dəstəyə öz tövbəmizi vermək üçün gecə-gündüz demədən var gücümüzlə çalışırıq. Biz könüllülər bu xeyirxah əməllərin iştirakçısı olmaqdan qürur və şərəf duyuruq. Hər zaman olduğu kimi, fəaliyyətimizə göstərdiyiniz diqqətə, verdiyiniz yüksək dəyərə görə sizə səmimi qəlbdən minnətdarıq. Xalqımızın əsrlər boyu yaşatdığı xeyirxahlıq, fədakarlıq və təmənnasız kömək ənənələrini davam etdirən Azərbaycan könüllüləri olaraq, biz bundan sonraki fəaliyyətimizdə də vətənpərvərlik və milli mənəvi dəyərlərə daim sadiq qalacağımıza və daha böyük əzmlə çalışacağımıza söz veririk. Xatırladaq ki, qardaş Türkiyədə baş verən zəlzələdən sonra Azərbaycanlı xilas edicilərlə yanaşı könüllülər də hadisə yerinə gediblər və hazırda xilas etmə işlərində iştirak edirlər. Baku News izləyirsiniz. Ermənistan hakimiyyəti vətən müharibəsində pərən-pərən salınan, minlərlə fərarisi olan ordusunda xidmət etməyə görünür kişi tapmır. Bu səbəbdəndir ki, qadınları hətta bir az da irəli gedərək uşaqları orduya cəlb edirlər.
Məsələ ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyi artıq Birləşmiş Millətlər Təşkilatına müraciət edib. Ermənistan tərəfindən uşaqların silahlı qüvvələrə və silahlı qruplara cəlb edilməsi ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyinin hesabatı Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının və Təhlükəsizlik Şurasının sənədi kimi yayılıb. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, sənəd Ermənistanın beynəlxalq hüquqa zidd əməllərinin növbəti dəfə ifşa edilməsi məqsədi ilə hazırlanıb. Hesabatda Ermənistan tərəfindən uşaqların silahlı qüvvələrə və silahlı qruplara cəlb edilməsi, onlardan Azərbaycana qarşı etnik və milli nifrətin yayılması vasitəsi kimi istifadə edilməsinə dair ətraflı məlumat əks olunub. Hesabatda açıq informasiya mənbələrindən əldə olunan məlumat, foto və video materiallar, eləcə də məsələ ilə bağlı üçüncü tərəflərin hesabatlarında əksini tapan faktlar əsasında Ermənistanın bir sıra beynəlxalq konvensiyaların müddəalarını kobud şəkildə pozduğu diqqətə çatdırılır. Sənəddə beynəlxalq cinayət əməllərinə görə Ermənistanın beynəlxalq hüquqi məsuliyyətə cəlb olunması və bu ölkə tərəfindən uşaqların qanunsuz olaraq silahlı qüvvələrə və silahlı qruplara cəlbi, onlardan istifadə olunması fəaliyyətinə son qoyulmasının təmin edilməsi üçün Birləşmiş Millətlər Təşkilatı və onun ixtisaslaşmış təsisatlarına, müvafiq mandat daşıyıcılarına müraciət olunub. İndi isə ekofəallarımızın keçirdiyi aksiyayla bağlı ən son xəbərləri diqqətinizə çatdıracağıq. Şuşaya ezam olunan əməkdaşımız Mərahim Nəsibov hazırda bizimlə canlı bağlantıdadır. Mərahim, salamlayırıq sizi. Ərazidə bu saata qədər nə kimi yeniliklər müşahidə etmişsiniz? Buyurun, söz sizdədir. Salam Jalə, hər vaxtınız xeyir olsun. Siz və izləyicilərimizi salamlayırıq. Laçın Xankəndi yolunda Azərbaycanlı ekofəalların başlatdığı etiraz aksiyası 66 gündür ki, davam edir. Artıq 2 aydan çoxdur ki, ekofəallar qarşı tərəfə diplomatik tələblər irəli sürüblər və bu tələblər yerinə yetirilənə qədər aksiyanı davam etdirməkdə israrlıdırlar. Tələblər isə bir mənalıdır. Azərbaycana qarşı törədilən ekoloji cinayətlərə son verilsin və mütəxəssislərimizin həmin ərazilərdə monitorinq aparmasına şərait yaradılsın. Təbii ki, bu cinayətlərdə nədən ibarətdir? Qarabağda Azərbaycana məxsus təbii sərvətlərimizin talan olunması və faydalı qazıntılarımızın qeyri-qanuni istismarı və başqa ölkələrə daşınmasının qarşısını almaqdan ibarətdir bu aksiya. Və aksiya iştirakçıları sona qədər, yəni məqsədə nail olana qədər bu aksiyanı davam etdirməkdə israrlıdırlar. Qeyd edim ki, hazırda havanın şaxtalı olmasına baxmayaraq, aksiya iştirakçıları yolun hər iki istiqamətində hərəkətə mane olmadan üzərində rus, ingilis və Azərbaycan dilində yazılmış plakatlar qaldıraraq şuarlar səsləndirirlər və onların tələbləri ilk gündə olduğu kimi dəyişməz qalır. Əlavə edeyim ki, bu dəqiqələrə qədər Rusiya sülh məramlarına məxsus 66 avtomobil nəqliyyat vasitəsi yolun hər iki istiqamətində sərbəst şəkildə hərəkəti təmin olub və onların həmin avtomobillər humanitar xarakterli olduğu üçün onların hər birinin keçidinə sərbəst şəkildə şərait yaradılıb. Bu bir daha ondan xəbər verir ki, aksiyanın keçirilməsinə baxmayaraq yol humanitar xarakterli keçidlər üçün açıqdır. Qeyd edeyim ki, 2022-ci il dekabrın 3-də və 7-sində Rusiya sülh məramlarının komandanlığı ilə aparılan danışıqların nəticəsi olaraq İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri üzrə Dövlət Xidməti və Azərqold Qapalı Səhmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət heyət Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində Azərbaycana qarşı törədilən ekoloji cinayətlərə, təbii sərvətlərimizin talan olunmasına və bu talanın yaratdığı ekoloji fəsadlara qarşı həmin ərazilərdə monitorinq aparmalı idi. Lakin Rusiya sülh məramlarının hərəkətsizliyi ucbatından bu monitorinq baş tutmayıb və aksiya iştirakçıları bu monitorinq baş tutana qədər, yəni Azərbaycana qarşı törədilən ekoloji cinayətlərə son verilənə qədər bu aksiyanı davam etdirəcəklər. Bir vacib faktı da izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm. Qeyd edeyim ki, 66 gün ərzində təxminən 400-dən yuxarı erməni əsilli Azərbaycan vətəndaşları bu yolun hər iki istiqamətində sərbəst şəkildə hərəkəti təmin olunubdur. Yəni onların hər biri bu şanlı Azərbaycan bayrağının altından keçərək hər iki istiqamətə doğru hərəkət ediblər və onların hərəkəti sərbəst şəkildə təmin olunub. Bu isə ondan xəbər verir ki, erməni əsilli Azərbaycan vətəndaşları, yəni bu bayrağın altından keçən erməni əsilli Azərbaycan vətəndaşları bu bayrağın rəmzi olan Azərbaycanın vətəndaşlığını da qəbul etmək məcburiyyətindədirlər. Və aksiyada bu baxımdan öz tempində, öz əhval-ruhiyyəsində davam edir və yeni məlumatlar olduqca da irəliyən dəqiqələrdə izləyicilərimizin diqqətinə çatdıracağıq. Jalə, son məlumatlar bunlardır. İrəliyən dəqiqələrdə yeni məlumatlar olduqca da diqqətinizə çatdıracağım. Buyur, sözü yenidən sənə ötürürəm. Təşəkkür edirik Mərahim ətraflı məlumat üçün.
Sayənizdə aksiyanın gedişatı ilə bağlı ən son məlumatlardan xəbərdar olduq. Aksiyada iştirak edən gənclərimizə, könüllülərimizə və ekofəallarımıza, həmçinin oradakı media nümayəndələrinə də fəaliyyətlərində uğurlar dilirik. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə birbaşa bağlantıda Şuşaya ezam olunan əməkdaşımız Mərahim Nəsibov idi. Buraxılışımız isə davam edir. Qarabağda tədqiqatların aparılması üçün ayrılan 92 min manat mənimsənilib. Məsələnin maraqlı tərəfi isə ondan ibarətdir ki, hadisəni həmin tədqiqatı aparan alimin törətdiyi iddia olunur. Elə buna görə də Milli Elmlər Akademiyasının keçmiş əməkdaşı, tarixçi alim Səbuhi Hüseynov və həyat yoldaşı Gülüstan İsayeva barəsində cinayət işi açılıb. İzləyək. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun sabiq əməkdaşları, tarixçi alim Səbuhi Hüseynov və həyat yoldaşı Gülüstan İsayeva cinayət məsuliyyətinə cəlb olunub. Məlumata görə Səbuhi Hüseynov vəzifəsindən sui-istifadə edərək Qarabağın işğaldan azad olunan ərazilərində tədqiqat aparılması üçün ayrılan külli miqdarda vəsaiti mənimsəyib. İddialarla bağlı təqsirləndirilən Səbuhi Hüseynovla əlaqə saxladıq. Sözsüz ki, heç birisini qəbul etməmişəm mən. Yəni, istintaqa da demişəm, hamısını oyun adlandırmışam. Və mən imzamı ləkələməklərinə bilirəm ki, məşğuldurlar bu dəqiqə Arxeologiya Etnografiya İnstitutunda. Gözləri götürmədi də, təpə başı oldu, silubisi mən layihələri edir. Bir ildən artıq çoxdur ki, biz mübarizə aparırıq. O institutda böyük korrupsiya oyunu gedirdi. Biz yoxlama, yoldaşım o vaxt yoxlama tələb eləmişdi. Gəlib yoxlama 3 milyona yaxın yeyintaş gəliləmişdi. Onu gizlətdilər, bizi işdən çıxartdılar, qovdular bizi işdən. İddia olunur ki, cinayət əməlində ona İnstitutun Kadrlar Şöbəsinin müdiri işləmiş həyat yoldaşı Gülüstan İsayeva köməkliyi edib. Onlar nə az, nə çox 92 min manat mənimsəmədə ittiham olunur. Mənim bir günahım var ki, mənim həyat yoldaşım mənimlə bir yerdə işləyib, amma o Qarabağda da getmirdi. O orada Kadrlar Şöbəsində işləyirdi. Onun imzası, belə deyək, mənim tədqiqatlarımda istifadə olunmur. Bir nəfər İnstitutun direktoru, bir də baş mühasibin imzaları lazım olur. Qeyd edək ki, Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən Səbuhi Hüseynov və Gürüstan Əliyeva barəsində Cinayət Məcəlləsinin külli miqdarda mənimsəmə və vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə cinayət işi başlanıb. Onların hər ikisi barəsində məhkəməyə qədər həbslə bağlı olmayan qəti imkan tədbiri seçilib. Cinayət işi üzrə ibtidai istintaq başa çataraq baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saat xidmətinizdədir. Baku News-un əsas buraxılışı saat 20-də efirdə olacaq. İzləməyi unutmayın. Salamat qalın. Açılın. Koridoru genişlet. Gel böyle. Gel böyle. Muhammed bozma. Elimden tutuyorum sadece. Yavaş, yavaş. Tamam. Elimden destek verin. Elden tut, yavaş. Melike abla harikasın, Melike abla. Hoş geldin Melike abla. Sakin.
jugadors i les jugadores del Barça. Barcelona klubu Türkiyə və Suriyada baş verən zəlzələdə zərər çəkənlərə növbəti dəfə dəstək olub. Twitter hesabında video yerləşdirən İspaniya nəhəngi təbii fəlakət bölgəsinə kömək edilməsi ilə bağlı çağırış edib. Paylaşımda futbolçular Andreas Christensen, Marc-Andre ter Stegen və Sergio Roberto ilə yanaşı baş məşqçi Xavi də dünya ictimaiyyətini dəhşətli zəlzələyə biganə qalmamağa səsləyiblər. Jugadors i les jugadores del Barça us transmetem la nostra solidaritat i força. Qeyd edək ki, Barcelona daha əvvəl əsas komandanın məşqində Türkiyədə baş verən zəlzələnin qurbanlarının xatirəsini yad edib. Blaugrananın futbolçuları və məşqçiləri ilə yanaşı, texniki heyət də təbii fəlakət nəticəsində həlak olan insanların xatirəsinə ehtiram nümayiş etdiriblər. Əlavə edək ki, son məlumatlara görə zəlzələ nəticəsində Türkiyədə 35 mindən çox insan vəfat edib. UEFA Çempionlar Liqasında 8-də 1 final mərhələsinə start verilib. Yarışın favoritləri arasında göstərilən PSG və Bavariya komandaları Parc des Princes arenasında üz-üzə gəlib. Qarşılaşmanın ilk hissəsi qonaqların üstünlüyü şəraitində keçsə də, rekordmeister fasiliyədək fərqlənə bilməyib. İkinci yarıda hücumlarını sürətləndirən mühəllilər 53-cü dəqiqədə hesabı açıblar. Kings de Coman keçmiş komandasını məyus edib. Qalan vaxtda PSG məğlubiyyətdən qurtulmağa çalışsa da, bu mümkün olmayıb. Beləlik, ilə 1-0 hesablı qələbə qazanan Bavariya martın 8-də Almaniyada keçiriləcək cavab görüşündən əvvəl üstünlüyü əldə edib. Gecənin digər oyunu İtaliyada Milan və Tottenham arasında baş tutub. Bu qarşılaşmanın taleyini də bir top əldə edib. 7-ci dəqiqədə Brahim Diaz'ın vurduğu gol Rossonerilərə minimal hesablı qalibiyyət gətirib. Qeyd edək ki, bu komandalar arasında cavab maçı martın 8-i Londonda keçiriləcək. Hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə fevral ayının 16-sına olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 0-2 dərəcə isti, gündüz 6-8 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə qar yağacağı, axşama doğru tədricən kəsiləcəyi gözlənilir, ara bir duman olacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-12 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Gecə yollar buz bağlayacaq. Qarabağ bölgəsində ayrı-ayrı yerlərdə qar yağacağı gözlənilir, duman müşahidə olunacaq, qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Hava gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Yollar buz bağlayacaq. Qərb bölgəsinə gəlincə. Burada da əsasən yağmursuz hava olacaq, amma axşam bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Duman müşahidə olunacaq, qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1-6 dərəcə şaxta, gündüz 6-10 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da eyni, əsasən yağmursuz hava olacaq, amma gündüz bəzi yerlərdə ara bir yağıntılı olacağı, sulu qar yağacağı gözlənilir, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcədək isti, gündüz 7-11 dərəcə isti olacaq. Cənub bölgəmizdə ayrı-ayrı yerlərdə yağıntılı olacağı, qar yağacağı gözlənilir, ara bir duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 3-6 dərəcə isti olacaq. Şimal bölgəsində də bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın. Azərbaycanlı könüllülər Azərbaycan Respublikasının birinci vitse